İsrail ordusu sürətli cavabın qarşısını almaq üçün Təbrizdəki Sepah raket bazalarının giriş şaxtalarını bombalayır. Bu barədə Telegram kanalları məlumat verib. ABŞ-ın İrana zərbələrlə heç bir əlaqəsi yoxdur və Vaşinqtonun prioriteti regionda Amerika qüvvələrinin müdafiəsi olaraq qalır. Bunu ABŞ dövlət katibi Marco Rubio deyib. İsrail Vaşinqtonu əməliyyatın özünü müdafiə üçün zəruri hesab etdiyini bildirib. Bizim İrana zərbələrlə heç bir əlaqəmiz yoxdur və ən yüksək prioritetimiz bölgədəki qüvvələrimizin müdafiəsi olaraq qalır. ABŞ prezidenti Donald Trump və onun administrasiyası Amerika qüvvələrini qorumaq üçün bütün lazımı tədbirləri görüb, deyə o qeyd edib. O, İranı ABŞ-ın maraqlarına toxunmamağa və Amerika hərbiçilərinə zərər verməməyə çağırıb. İsrailin İran ərazisinə indirdiyi hava zərbələri nəticəsində İslam İnqilabı Keşikçiləri Korpusunun komandiri Hüseyin Salami də öldürülüb. Bu barədə Təslim agentliyi məlumat verib. İsrail hərbi hava qüvvələrinə məxsus təyyarələrin hücumundan sonra İranın paytaxtı Tehran şəhərinin qərbində və şimal-şərqində partlayış səsləri eşidilir. Bu barədə İRNA agentliyi məlumat verib. Eyni zamanda Tehranın İmam Xameyni adına hava limanı fəaliyyətini dayandırıb. Türkiyənin Hürriyyət qəzeti isə bildirib ki, İranın iki nüvə obyektində, Natans və Fordoda partlayışlar baş verib. İsrail ordusu qeyd edib ki, hədəf İranın müxtəlif bölgələrindəki nüvə obyektləridir. İsrailin İran ərazisinə indirdiyi hava zərbələri nəticəsində Sepah generalı Qulaməli Rəşid də öldürülüb. Bu barədə Mehr agentliyi məlumat verib. İsrail tarixinin həlledici nöqtəsindədir. Bunu İsrailin baş naziri Benyamin Netanyahu deyib. Cəsur pilotlarımız İran boyu çox sayda hədəfə hücum edir, deyə dövlət rəhbəri əlavə edib. Netanyahu qeyd edib ki, əməliyyatın məqsədi İranın nüvə infrastrukturuna, İranın balistik raket zavodlarına və İranın hərbi imkanlarına zərbə endirməkdir. Onun sözlərinə görə, missiya tamamlanana qədər əməliyyat nə qədər lazımdırsa davam edəcək. İran Silahlı Qüvvələrinin Baş Qərargah rəisi general-leytenant Məhəmməd Baqirinin İsrailin İrana endirdiyi zərbələr nəticəsində öldüyü ehtimal edilir. Bu barədə Reuters məlumat yayıb. İsrailin İran ərazisinə endirdiyi hava zərbələri nəticəsində İran Silahlı Qüvvələrinin Baş Qərargah rəisi general-leytenant Məhəmməd Baqiri öldürülüb. Bu barədə Fars xəbər agentliyi məlumat yayıb. İranın ali rəhbəri Seyid Əli Xameneyinin müşaviri Əli Şamxani İsrailin İrana hücumlarında yaralanıb. Bu barədə İran dövlət mediası məlumat yayıb. Son məlumatlara görə, bu səhər iqamətgahına hücum zamanı ağır yaralanan Şamxani Tehranda xəstəxanaya yerləşdirilib. İranın ali rəhbəri Seyid Əli Xameneyi ölkənin silahlı qüvvələrinə İsrailin hücumlarına cavab vermək üçün hərəkat azadlığı verib. Bu barədə Fars xəbər agentliyi məlumat yayıb. Ali rəhbər İsrailin hücumlarını cinayət adlandırıb və deyib ki, İsraili ağır və dəhşətli aqibət gözləyir. İranın cavab zərbələri nəticəsində İsraili çox güman ki, itkilərlə üzləşəcək. Onlar İsraillilərin vərdiş etdiyindən fərqli olacaq. Bu barədə İsrailin baş qərargah rəisi general-leytenant Eyal Zami tərəfindən edilən xəbərdarlıqda deyilir. İsrail vətəndaşları, mən mütləq uğur vəd edə bilmərəm. İran cavab olaraq bizə hücum etməyə çalışacaq və gözlənilən itkilər bizim öyrəşdiyimizdən fərqli olacaq. O qeyd edib ki, İsrail ordusu ölkəni müdafiə etməyə hazırdır, lakin vətəndaşlar özlərinin və yaxınlarının təhlükəsizliyinin qayğısına qalmalı, təlimatlara qulaq asmalıdır. Eyal Zamin həmçinin qeyd edib ki, İsrailə meydan oxumağa cəhd edən hər kəs ağır bədəl ödəməli olacaq.
İyunun 13-ü səhər saatlarından etibarən İsrail İrana zərbələr indirir. Hava hücumu nəticəsində ölənlər və dağıntılar var. Hücumlar başlayan kimi ölkə ərazisindəki aeroportlar uçuşları təxirə salıb. Tehranda partlayış səsləri eşidildiyi üçün İmam Xameyni hava limanı Mehtabad aeroportu fəaliyyətini dayandırıb. Hazırda İran üzərindən heç bir beynəlxalq uçuş həyata keçirilmir. Flight Radar 24 proqramında ölkə səmasında heç bir təyyarə görünmür. Təhlükəsizlik səbəbilə bütün uçuşların marşrutu dəyişdirilib. Yaranmış vəziyyətlə bağlı beynəlxalq marşrutların xeyli hissəsi Azərbaycan üzərindən reallaşır. İsrail İran ərazisində raket və hava hücumundan müdafiə ilə əlaqəli obyektlərə qarşı bir sıra əməliyyatlar həyata keçirib. Bu barədə X sosial şəbəkəsində Axios nəşrinin jurnalisti Barak Ravid məlumat verib. Onun İsrail rəsmiləri arasından olan mənbəsinin sözlərinə görə Mossad Kəşfiyyat Xidməti İran ərazisində bir sıra gizli əməliyyatlar reallaşdırıb. Onların məqsədi İran raketlərinin yerləşdiyi obyektlərə, eləcə də ölkənin hava hücumundan müdafiə sistemlərinə ziyan vurmaq olub. Vaşinqton Ukrayna münaqişəsinin nizama salınması üzrə sülh razılaşmasına nail olmaq və təmas xəttində döyüşlərin dayandırılmasını istəyir. Bunu ABŞ prezidentinin Ukrayna üzrə xüsusi nümayəndəsi Kit Kellogg Alman Marshall Fondu forumunda çıxışında deyib. Biz hazırki mövqelər üzrə atəşkəsin əldə olunmasını istəyirik. Kim harda dayanıbsa, həmin ərazi onun hesab edilir. Bu hüquqi tanıma deyil, sadəcə de facto vəziyyətdir. Bundan sonra uşaqların, əsirlərin geri qaytarılması həm Ukrayna, həm də Avropa üçün əlverişli dayanıqlı atəşkəs lazımdır. Qeyd edək ki, Rusiya və Ukrayna arasında bərpa olunmuş birbaşa danışıqların ikinci raundu 2 iyun tarixində İstanbulda başlayıb. Tərəflər münaqişənin nizamlanması ilə bağlı baxışlarını əks etdirən sənədlərlə qarşılıqlı mübadilə aparıblar. Rusiya tərəfi cəbhənin ayrı-ayrı hissələrində 2-3 günlük atəşkəs təklifi ilə çıxış edib. Ukrayna münaqişəsinin həlli ABŞ prezidenti Donald Trump'ın əlindədir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Hər şey onun əlindədir. Sanksiyaların nə qədər güclü olacağı ondan asılıdır. Qərarların qəbulu, sürəti də ondan asılıdır. İsrail Müdafiə Qüvvələri ehtiyatda olan hərbiçiləri əsas bölmələrdə xidmətə çağırır. Məlumata görə hərbiçilər hərbi hava qüvvələrinə, kəşfiyyata, eləcə də arxa komandanlığa, şimal komandanlığına və mərkəzi komandanlığa cəlb edilir. Həmçinin Yahudiya və Samariya diviziyasının döyüş hazırlığı artırılır. Bu arada İsrail ordusu ölkənin bütün əhalisinə sığınacaqlara yaxınlaşmağı əmr edib. Sakinlər cib telefonlarına komandanlıqdan mühafizə olunan ərazilərə keçmək və onların yaxınlığında qalmaq əmri ilə təcili bildiriş alıb.